Ermənistan Poğadlı məktəbdə Türkiyə və Azərbaycana qarşı pulsuz hərbi təhsil verən yeni terror təşkilatı qurub. Türkiyənin Haber 7 saytına istinadla haber verir ki, Hərbi Vətənpərvərlik Məktəbi adlanan qurum PKK və ASALA terror təşkilatları tərəfindən dəstəklənir. Bu təşkilatın bu ilin martın 20-sindən fəaliyyət göstərdiyini bildirən, əsassız soyqırım iddiaları ilə mübarizə dərnəyinin rəhbəri Savaş İlməz, Poğanın erməni diaspor tərəfindən maliyyələşdirildiyini diqqətə çatdırıb. Məktəbin ən böyük maliyyəçisi Amerika Birleşmiş Ştatlarının Kaliforniya ştatında səhiyyə sektorunda fəaliyyət göstərən erməni Amerikalı iş adamı Vrev Qriqoryandı. Poga sosial şəbəkələrdə etdiyi çağırışında 18-55 yaş arası bütün erməniləri və digər ölkələrin vətəndaşlarını Türkiyə və Azərbaycana qarşı işləməyə dəvət edib. Təşkilat onun üçün işləyəcək şəxslərə 100 dollar maaş verir. Məktəb hətta Moskvadan İravana birbaşa uçuşlar üçün təyyarə biletləri ödəməyi də öhdəsinə götürür. Əsasən gəncləri özünə cəlb edən Poga'da həm kişilər, həm də qadınlar keçmiş hərbi mütəxəssislər tərəfindən hazırlanır. Bu çərçivədə atış, ilkin hərbi yardım, hərbi strategiya və hərbi texnikadan istifadə qaydaları ilə birlikdə psixologiya təhsili verilir. Bununla yanaşı, Poga odlu və soyuq silahlardan istifadə etməyi, partlayıcı maddə hazırlamağı, çöl şəraitində qalmağı, yerli insanlarla ünsiyyət qurmağı, döyüş sənədləri və çətin şəraitdə sağ qalma üsullarını öyrədir. Təşkilatın Facebook səhifəsində sərhədin bu tərəfində düşmən axtarmayın. Düşməniniz sərhədin o tərəfindədir. Təhqir və böhtanla bu düşməni məğlub edə bilməzsiniz, deyə qeyd yer alır. Avqustun 1-də yeni terror kursuna başlayan Poganın gələcəkdə erməni xalqı üçün təhlükə yaradacağını deyən İlməz bildirib. Bu terror təhsili alan nəsil özü kimi düşünməyən digər erməniləri düşmən hesab edib onlara baş ağrısı yaradacaq. Ermənistanın bu təşkilatla Qarabağa qarşı yeni bir həmlə ediləcəyi iddia olunur.